Rəcəb ayı gəlir, ucuz qiymətə satmayaq. Gecələrini ucuz qiymətə satmayaq. Rəcəbin bütün gecəsini yatmağa satma. Arada bir yarım saatda dur. Yatırsın, bütün ömrü boyu yatacaq. Həmişə yatmağa vaxt var. Bir yarım saat yuxundan götür, sat Rəcəbə. Rəcəb ayını yuxuya satma. Yuxunu Rəcəb ayına sat. Baba, bu mənim yarım saat yuxum, yatmalıydım. Az yatıram yarım saat. Bu, verdim Rəcəb ayına. Sat ona. İnnəmə indəllah huvə xeyrun ləkum. Satsın, ne olacak? Allah bir Allah yanında olan sizin için xeyirlidir. Sat, ver Allah yanında olsun, o xeyirlidir sənin için. O sizin için daha yaxşıdır. Allah yanında saxlayasan.